Görkəmli sənətkarımız xalq artisti Nəsibə Zeynalovanın 105-ci il dönümündə, yəni doğum günündə həmin Zaur komandası olaraq sənətkarımızı yad etmək istədik və dəfn olduğu fəxri xiyabana baş çəkdik. Qeyd edim ki, mühafizə xidmətinin dediyinə görə az öncə oğlu Cahangir Zeynalov anasının qəbrini ziyarət edib və gözəl bir gül çələngi qoyub qəbri üstünə. Biz də düşünürük ki, Nəsibə Zeynalova öz xarakterik obrazları ilə, gülüşü, yumoru ilə izləyicilərin, tamaşaçıların qəlbində öz izini qoyub. Amma istərdik ki, gənc nəsil Nəsibə Zeynalovanı necə xatırlayır, bunu da eşidək və bunun üçün üz tuturuq şəhərə. Nəsibə Zeynalova deyəndə nə xatırlayırsınız? Aktris olub bildiyim qədərlə Nəsibə Zeynalova, yəni sadəcə bunu deyirəm, köhnə filmlər aktris olduğunu çox da məlumatım yoxdur, o barədə bir şey deyə bilmərəm. Hansı filmlərini izləmişsiniz? Hansı obrazlar daha çox yadınızda qaldı? Açığı o şey, obrazlarından tam dəqiq bir şey deyə bilməyəcəm. Köhnə filmlərə çox baxmıraq, yeni nəsil siz də başa düşərsiniz yəqin ki. Nəsibə Zeynalova dünya şöhrətli aktris olub, hələ onu əvəz eləyən elə ikinci bir aktrisa mən elə çətin. Olacaqlar istedadlı, amma nəsib olmayacaqlar heç vaxt. İlk ağlıma o gəlir ki, çox gözəl aktrisa olub, çox gözəl, ondan sonra çox gözəl onun tamaşaları var, çox. Dilindən çıxan hər bir söz dilərəz. Mənim süpürgəm də hara qoysam, orada da durmalıdır. İlk olaraq Qaynana filmi və Qaynana filmində yaratdıq Qaynana obrazı yada düşür və o obrazla məşhurlaşıb. Qaynana filmi. Belə. Başqa filmlərini izləməmsiniz? Başqa tamaşalar falan əlbəttə ki izləmişəm, amma yadda qalan odur. Xüsusi özünə məxsus koloriti var. O, nə bilim, belə izah eləmək olmur. Prosto qulaq asırıq, zövq alırıq. Qaynana filmi ağlıma gəlir ilk olaraq. Yəni, uşaqlığımızın filmlərindən biridir. İlk olaraq bu filmdə göstərdiyi rolla tanımış yanımızda qalıb. Qızım yazıqdır, inanırım buna. Dayan səninlə bundan sonra başqa cürə danışacaqım. Oğruları tutursuz, tutursuz. Bəs bu vicdansız, hə? Qızımın bəxtini oğurlayıb. Bax, Rüstəm Mı ilə üçüncü dəfə deyirəm sizə. Əgər ölçü getirməsiniz, lap bu böyüklə kəndikimizin yanına gedəcəyim. Yerin görüm. Dəsma paltar, cırarsan. Buna bax, külbaşın 8 uşağı var. Gündə maşınla harisə yoxa çıxır mənim üçün. Özünü açdı da bur mənim üçün. Yerin görünmür düşürə tozun sifətini yiyorsun elə. Dişlərini düzəltdirib. Elə bil çiçdəyəcək məni. Dezəkdə yaxtarır. Şoğəri bax.